Salam dostlar, hər vaxtınız xeyir. Mən Eyvaz müəllim. Paylaşdığım e, bu müəllimlərin işə qəbulu üzrə sınağın izahını verəcəm. Deməli bu sınaq e, əslində 23-cü, 23-cü, bir də 26-cı düşən suallar əsasındadır. Yəni e, sual tipləri demək olar ki, çox yaxınlığı var. Bəziləri var ki, demək olar eynidir. Başlayaq sualların izahına. Hər birinizə e növbəti imtahanda olurlar. Müvəffəqiyyətlər arzu edirəm. İnşallah istədiyiniz balı yığarsınız, müəllim adını alarsınız. Başladıq. Sual 1-dən başlayaq. Fərqəndirmiş sözlərdən biri digərlə eyni köklü söz hesab edilməz. Biz eyni köklü sözləri deyirik ki, mütləq şəkildə nə olmalıdı? Düzəltmə olmalıdı və kökü eyni nitq səsi olmalıdı. Baxaq. Dur sözündən a d avtomatik bu düzəltmədir. B variantı qalsın. Durdan duruş olur. Durdan durğun olur. Durdan duruxma ola. Gördünüz, hamsında nə oldu? Düzəltmə. Amma durmaqdan bunu da kökü durdur. Amma dığı feili sifətin şəkilçisidir. Qrammatik şəkilçi vasitəsilə eyni köklü söz düzəltmək olar mı? Olmaz. Deməli doğru cavabımız olar, nə? B variantı. Aşağıdakı verilmiş cümlə haqqında səhv fikirdir. Aha. Bu tiptə eyni ilə qarşıma bir sual çıxmışdı 23-cü günə. Eee. Buna deyirlər qarışıq tipli mürəkkəb cümlə. Aha. Hərdan şəhərin üzərinə boz dumanlar basır. Baxın, bura bir cümlədir. Düşünün ki, baba bura şəkildə. Bura bir cümlədir. Bura sadə bir bir sadə cümlədir. İndi ikinci tərəfə Ümiyyətcə, e, tabes mürakkəb cümlədə tabədə baş və budaq cümlə olur. E, Tabesdə də isə bax bu şəkildə olur. Yəni buradadır. Belə olur. Yəni burada biri digərinə tabe söhbəti deyil. Hər biri öz müstəqil. Aradan çox keçmiş, keçmir ki, aha. Artıq bunun burası olur nə? Budaq cümlə. Nədən bildik? Aradan çox keçmir ki, Ay ki var, təbii mürəkkəb cümlədir və zaman budaq cümlədir. Aradan çox keçmir ki. Aha. Baş cümlə isə bundan digər tərəf. Bütövlükdə yəni bunlar götürülür də, yəni bu guruldayıb. Gün çıxır, sonra göy guruldayıb yağış yağar. Aha. Cümlənin birinci komponenti sadə, yəni bu İkinci komponenti zaman budaq cümlə, təbii mürəkkəb cümlə. Onun baş cümləsi isə bax baş cümləsi isə bütövlükdə, yəni bu 2-dən sonra idi. Gün çıxır, sonra göy quruldayıb yağış yağar. Bu isə ardıcılıqla əlaqəli təbii mürəkkəb cümlədən ibarətdir. Bəli, ardıcıl şəkildə sonra sözü var və ardıcılıqı avtomatik görə bilərik. Aha, xəbərlər həm şəkilləri eyni, həm də quruluşları. Xəbərlərə baxaq. Dumanlar basır, aha getmir. Hər biri sadədir və hər biri xəb ə, xəbər şəklindədir. Cümlənin sxemi, yəni bu, bunun sxemidir. Burada yuxarıda da izah elədim. Burada problem yoxdur. Baş cümlə müəyyən şəxsli cümlədir. Baş cümlə aradır. Kiçikdən sonra gün çıxır, nə gün. Avtomatik bildi ki, mübtədası var. Baş cümlənin tərkibində işlənən cümlələrin yerini dəyişmək olar. Olarmı? Olmaz. Bu ardıcıllıqdsa yerini dəyişə bilərikmi? Demək ki, dəyişə bilməz. Doğru cavab olacaq E variantı. Cənt zəmanətinin dediyinə görə bu yerlərdə alma, armud dəyər. Nömrəsində dəbdən də hansı norması pozulub? Baxın, cənt zəmanətinin dediyinə görə nədir burada? Ara sözdür, vergül qoyulmalıdı. Bu yerlərdə alma, armud dəyər yox, yetişər. Aha. Fanetik, bir də leksik. Doğru cavab olur. A variant. Frazeoloji onomimləri müəyyən edin. Aha. Geriə atmaq. Geriə atmaq, deməli, nə şəkildə düşünülür? Bu sualda 26-sı düşən suallar silsiləsindəndir, normalda. Geriə atmaq bir e, belə deyək də imkanı olur, yəni e, geri ç pula atılara. Bax bir o cür. Aha. Bir deməli, geriyə atmaq. İnkişafa bir e, geriyə atmaq, inkişafa mane olmaq, irəliləməsinin qarşısını almaq deməkdir. Bir də ehtiyat üçün pul toplamaq. Deməli, 1 olacaq 1. Boğazı qurmaq bir qorxmaqdır, qorxmaq. Bir də söz deyə bilməmək, boğazı qurmaq, çəkinmək də. Birincisi də 2-dir. Doğru cavab da olur D variantı. Bəs yola düşmək o həm həqiqi həm məcazi. Burun ucu günəmə həm həqiqi həm məcazi. Öz yolu ilə getmək buda ki məlum məsələdir. Doğru cavab olur B variantı. Hansı cümlədə dur durğu işarəsi ilə bağlı səhvən yol verilib? O mən və bəhman Kəpəz dağına getdik. Aha, ay müəllim, bəs demişdiniz ki, əvəzlikdən sonra əvəzlik gələndə vergül qoyulmaz. Yox, o burada bütün zamanlar üçün xarakterikdir. Çünki O-dan sonra nə gəlir burada? Həm cinsdir. O, yəni Əli, Vəli, Bəhman Kəpəz dağına getdik. Aha. Görürsüz burada həm cins. Deməli A variantı nədir? Gedəcək. Biz bu ölkənin müəllimləri. Ay müəllim, burada müəllimləri sözündən sonra niyə vergül qoyulubdur? Bu ölkənin müəllimləri, yenə baxın burada biz sözündən sonra bu əvəz edəcək. Əlavəd. Əlavə də xəbərlə uzlaşmadığına görə hər iki tərəfindən Niyə düz qoyulub? Deməli düzdür. Kənd zəmatının dediyinə görə burada vergül qoyulmalıydı. Niyə? Çünki kənd zəmatının dediyinə görə ara sözdür və ara sözdə vergülla ayrılmalıdır. O dərədə çayın qıralında əjdaha peydoğur. Aha. Amma bəlkə burada kənd zəmatının dediyinə görə qoşmalı sözdür. Qoşmadı burada görə dediyinə əsasən. Bu zaman nə edirsiniz? Uzlaşdırmağa. Sintaktik əlaqəyə düzəlbəyin, görüm olurmu? Cəmt zəmanətinin dediyinə görə sözünü burada görənlə sintaktikaya keçirə bilirsiz, olmur. Deməli doğru cavabdır C variantı. A, D variantı. Ay müəllim, O-dan sonra biz əvəzliyə gəl baxı. Burada ayaqqabdıqan bizdir bəlkə. Ona görə də problem yoxdur. Müəllim dedi, dırnaqdan mix cətin olmaza problem yoxdur. Cümlənin birində iki fərqli nitq hissəsi kimi düşünülə bilən söz yoxdur. Bəhman belə kitabı çox bəyəndi. Bəhman belə burada Yaxşı kitab, bir e, tutaq ki, sifət kimi, bir də ədəd kimi. A variantı getdi. İmtahana hazırlaşmamış şagirdləri otağa buraxmayın. Burada hazırlaşmamış sözünü həm feili bağlama, həm də feili sifət kimi düşünmək olar. Amma bizdən nə deyir? İki fərqli nitq hissəsi. Bu fərqli nitq hissəsidirmi? Xeyr. Doğru cavab nə olar? B variantı. Evə sarı maşınla getdi, yəni qırmızı maşını tutaq. Bir də evə sarı qoşma. Artıq kitabları yığışdırın. Bəsdir, yəni ədad, bir də artıq kitab, çox olan kitabları. Qoyun ilə quzotlar, qoyun və quzotlar bir qoşma kimi, eee, bağlayıcı kimi, bir də qoşma kimi düşünmək olar. Nədür düşünmək? Quzu nə ilə otlayır? Qoyun ilə. Bax, otlayır. Nə? Quzu nə ilə otlayır? Aha. Qoyun ilə Bir də qoyun və quzu otlayır, çünki cansız varlıqlarda xəbər e, müftədidə cəmdə olanda xəbər təkdə də ola biləcəyəm də bu problemdir. Ona görə də iki cür düşünmək olar. Doğru cavab olur B variantı. Cümlənin birini iki cür sintaktik təhlil etsək də, həmin söz isə iki fərqli nitq hissəsi kimi düşünmək olmur. Barı buradan görünər, bir hasar. Baxın, mənasında düşünülür. Bir də e, barı ədad kimi Deməli, iki cür olur, bu getdi. Eynən üstən şəkllə baxır. Bax, bir dəfə şəkllə nəyə baxır? Tamamlıq üçün bir dəfə şəkllə, nə, nə tərzdə zərflik kimi olur və burada e, deməli şəkllə baxır. Fikir verirsinizmi? Şəkllə sözündə bir dəfə e, şəkllə şübhəli zərfdir, bir də şəkil isimdir, getdi. Cəsarətlə içəri daxil oldu. Bir cəsarət insanı olaraq şəxs olaraq. Bir də cəsarətlə düzəltmə zərf olaraq. Getdi. Qonşu evdə tək yaşayırdı. Aha, bu qalsın. Sakit okeanda tək üzür. Bir sakit qonşuum sakit tutan okeanda tək üzür şəxs. Bir də sakit okean, alsuz okean sakit. Amma fikir verisiniz, qonşu evdə tək yaşayırdı. Nədirdi? Yaşayırdı. Kim? Qonşu. Harda? Evdə. Necə yaşayırdı? Tək yaşayır. Aha, bir də baxın, deyirəm ki Hansı evdə tək yaşayırdı? Evdə, hansı evdə qonşu? Təyin kimi bir tətbiq mübtəda kimi. Amma qonşu söz bütövlükdə nədir? Sif, e, i̇simdir, üzr istəyirəm. Sifət deyirəm. İsimdir. Və bunun morfoloji cəhətdən heç bir dəyişiklik yoxdur. Sadəcə sintaktik funksiyasını dəyişir. Ona görə də doğru cavab olacaq D variantı. Baharda, ayda, gündə sözlərlə bal əminliklə deyə bilər. İsimdir. Əminliklə deyə bilmərsiniz. Gündə sən e, deyirəm ki, gündə bizə gəlir gedir. Nə zaman Zərf zərfdir. Zərfdir, xeyr bunda. Yedi çalışacağı qalır, bəlkə düzəltmədir. Çünki baharda, ayda, gündə sözləri eee <coughs> daşçı sözsüz zərfdə düzəldə bilər. Ona görə bu da getdi. Zaman məzmunu ifadə edib. Aha, zaman məzmunu ifadə edir. Bunu amininə hə, demərsən ki. Aha, gündə çoxdurmu, nə də. <coughs> Sadə və düzəltmə söz kimi düşünmək olar. Yəni doğru da budur süncü bir dəfə yerli çal şəkilçili isim bir də düzəltmə zərf getdi. Şəxsiz fel işlənmiş cümlə müntəzəm işlənə bilməz. İşlənə bilər, gəlin yazaq. Məsələyə baxlanda baxlanda mən gəldim. Mhm. Şəxsiz fel işlənibdir. Cümə müntəzəm işlənə bilməz. Mən gəldim, kim gəldi? Var. Numeratus sözü ancaq müəyyən, xeyr, qeyri-müəyyən miqdara e bəzlərinə işlənə bilər. Məsələn deyirəm, e 5-6 baş qoyun işləndi. Qazan sözü həm omoforum, həm də omonimlik təşkil edə bilər. Nəcər ola bilər? Qazan sözü həm omonimlik, həm də omoqraf. Qazan. Və deyirəm ki, pul qazanmaq, bir də yemək bişirən qazan. Bu omonimdir. Qazan Bir də deyirəm ki, yer qazan nə edən? Yer qazan. Qazmaqdan an ön feil sifətin bir də eləcə qazın mənasında artıq başlanğıc formaları dəyişdiyinə görə omoform. Digər vəziyyətdə isə omondirik. Doğru cavab da C variantı olur. Aha, ə, sulandı feil məsul və qaydış növdə ümumiyyətlə sulandı feili olmayacaqdı. Bu yer məlum növdə olacaqdı. Bir də məsul növdə olacaq. Qaydış növdə olmayacaq. Həbər hal zamanı sintaktik baxımdan əsas tərəfdir. Xeyr, uzlaşma əlaqəsində aslı tərəf olur. 10-cu sual bu da 23-ü düşən sual tiplərindən biri idi. Elə A variantını səhv götürmüşdülər hətta. Çox sözün bir dəfə ismin yanında, bir dəfə felin yanında verib, cavab da onu götürmüşdür və orada da etiraz eləmişdim ki, bu düzgün cavab hesab olunmur. Çox keçmişəm bu dağlardan. Nə qədər çox adam. Burda say, burada zərf. Elə adamla yoldaşlıq etci peşman eləməsin. Yaxşı adamla. Elə mən də bunu deyirəm. Burda da deməli olar nə? ədad. Yaxşı olmaq üçün gərək çox çalışasan. Yaxşı olmaq bütövlükdə gedir. Getdi. Yaxşı danışdığı. Yemək çox yağlı idi. Çox burada nədir? sifətdir. E, ədad də üzr istəyirəm, çox. Çünki yağlı sifəti artırılıb. Yəni dərəcəsidir soxu oxumaq, burada isə zərftdir. Elə mən deyəndə budur, məs mən deyəndə bu şey elə sən bacaracaqsan. Məs sən bacaracaqsan. Burada elə ikisi də qrammatik mənaları eynidir. Yəni bunlar hər ikisi ədattır. Düzgün yazılmış sözün fonetik təhlili. Bekarcılıq yox, bircar yazılır. Bi. İllustrasiya. Ya, burada y olmalıdı. İmpresionizm düzdür, psixopatto burada da o olmalıdır. Qalın saitlər üstünlü təşkil et və bizdən bu sözü istəyir. Burada heç qalın sait varmı? Baxaq, yoxdur. Vurğu üçüncü cəcəyə düşür. İmpresionizm sona düşür. Bu da getdi. Dəliş və aras arasında iki fərqli məqam var. İ-onda i olur. Aha, biri üçdür. Vurğu son cəcəyə düşür. Bəli, 3 4. C var. Ya. Vərəm sözlərindən bilən leksik mənası düzgün göstərilməyib. Veranda binanın bəli, yanında qabaq tərəfi açıq və şüşələnmiş 4 tüllü balkon deyillər. Etiologiya xəstəliyin sağalması, xəstəliyin sağalması yox, törəməsi, yayılmasıdır. Sözlərdən bir feilin üs grammatik məna növündə düşünmək olar. Daşlaşmaq məlum növdür, bir də e, qarşılıqlı bir gəlir. Sulanmaq məlum məcul sürünmək məlum qaydış çəkilmək mə məcul qaydış dolanmaq isə qaydış da olur, məcul da olur, məlum da olur. Müəllim nə tər olur dolanmaq? Məlum növdə deyirəm Əli ilə Vəli bu qış yaxşı dolandılar. Yola gediblər, sühəyibdilər. Qaydış növdə e deyirəm ki, ilan ağaca dolanışı öz üzərində görür. Məcul növdə ip ağaca dolandı, kim tərəfindən bilmək Dörd söz cəvabdır. Tamlıqlardan biri quruluqca həm sadə həm də mürəkkəb düşünmək olar yerinə görə. Yəni biz burada. Müəllim nağıl danışmağı çox sevir. Nədir? Çox sevir. Kim? Müəllim. Nəyi? Nağıl danışmağı. Baxın, nağıl danışmaq bir dəfə frazeoloji birləşmə kimi düşünün. Bir də feili birləşmə kimi. Çünki boş-boş müəllim uşaqlara, o bəzi müəllimlər var ki, girir sinifdə bütün sələmindən, borcundan, xərcinə hər şeydən danışır nağıl danışmaq deyirlər bu. Bir də müəllim, şagirdlərə məsələn, tam ki, Yetim İbrahim nağıllar var da, ədəbiyyat müəllimidir. Nağıl danışmağı sevir. Aha. Deməli bir dəfə sadə, bir dəfə də mürəkkəb düşünə bilərsiz. Problem yoxdur. Digər variantlara heç baxmayın. Doğru cavab olar A variantı. Hansı cümlə xəbər? Eyni şəxsin həm təkinə, həm də cəmnə aid düşünə bilər. Bu otağın divarlarını yenə eyni rəngə boyadın. Boyadın, sən boyadın, siz boyadın. Aha. Məsələn, sən boyadın siz boyadın. Aha, gördün? Siz və sən. Rahatlıqla siz və səni qoya bilirsən. Hansı zaman budaq cümlədir? Tabeli mürəkkəb cümlə digərlərindən fərqlənir. Ayağa qalmışdım ki, bax bunun sxemi bel bu olacaq. Birinci budaq gələcək. Təzəcə yerə girmişdi ki, bunu da sxemi bel olacaq. Oyun qurtarırdı ki, bunda səhv bu belə olacaq. Mən o vaxt, bax o vaxt, o zaman sözləri ilə bağlı olan, zaman budaq cümlə də, təbii mürəkkəb cümlə də birinci baş cümlə gəlir. Təhris əmri verilmişdi ki, briqadada səsçik qopdu. Burada da əmri verilmişdi olacaq belə. Vəsü, bu qədər rahat bir sualdır. Nöqtələrin yanına hansı söz əlavə olunsa, sadəcə cümlənin sayı dəyişər. Gəl gəlsə, a, tədbir məhkə, çıxış etməyə razı olsa. Bunu əlavə edəcək. Biri. Müzakirə təşkil olunur, vergül, siz də dinləyirsiniz. Sadəcə cümlənin sayı dəyişər. Aha, bax, müzakirə təşkil olunur, biri budur. Əziz dostum, bunun heç bir əladəti yoxdur. İstəyiniz məqamında bu budur. Dəvət edərik, gəlsə, çıxış etməyə razı olsa, dəvət edərik siz də dinləyirsiz. Gəlib siz də dinləyirsiz. Bax, əgər gəlsə çıxış etməyə razıdolsa, gəlib siz də. Görürsünüz, gəlib siz də olmur. Artıq deməli olacaq 1 4 E variantı. Nümunənin təhlilə bağlı doğru fikridir. Namər sənin qulluğunda qul olar, öz işi düzəlib bitənə kimi, irişə-irişə keçər yanından, əli bir tərəfə çatana kimi. Allah sizi bu cür insanlardan uzaq eləsin, təmənna dostlarından ümumiyyətlə uzaq olasınız. Feli bağlama tərkibi tər zərəkət zərfliyi mövqeyində çıxış edir. Feli bağlama tərkibi. Bax, irişə-irişə burda feli bağlama budur. İrişərək. Tərkib var mı? Yoxdur. Üstündən bir dənə xətt çəkin. Feli sifət tərkibləri qoşma ilə işlənmişdi. Əli bir tərəfə çatana kimi Əl işi düzəltd bir tənə kimi. Qoşma ilə işlənibdimi? Düzdür. Fel y sifətdimi? Aha, fel y sifətdir. Xeyr, fel y sifət deyil. Əli bir tərəfə çatana frazoloji birləşmədir. Və o fel birləşmə hesab olunmur. Deməli B variantı səhvdir. Diqqətli olmaq lazımdır. Əvəzliklərin halları eyni olmasa da məna növləri eynidir. Aha, baxaq. Öz sən. Bunların bu da gəlir. Zərf məcəzsim işlənmişdir. Baxaq simlərə. Naməc sifətli getdi, sən əvəzlikdə qulluq 1. Özü işi düzəlif, bitənə kimi, irişə irişə keçər yanından 2. Bir də 3. Əl bir tərəfə çatana kimi niyə olmasın? Əl bir tərəfə çatmaq frazeoloji birləşmədir. Mürəkkəb felin tərkibindəki sözü götürə bilirsizmi? Xeyr. Doğru cavab da olur D variantı. Qoşma ilə ümumi təşkildən sözlər işlənmişdir. Baxın görək nə var orada? Heç nə yox. Keçək növbəti suallara. Əvəzlik haqqında fikirlərdən biri sərt. Şəxs əvəzləri hamısı cəmләнmir, düzdür? Mən və sən, birinci və ikinci şəxsin təkləri cəmләнmir. Mən, mənlər deyə bilirsən, sənlər deyə bilərsən. Əvəzlə bütün nitqizlərin əvəz edə bilməz? Aha, düzdür. Yəni cümləsinin qıssasını əvəz edə bilərmi? Xeyr. Cümləsinin qıssası ilə omonim təşkil edən sözlərə malikdir. Düzdür? Əvəzin özünə məxsus sualları yoxdur, düzdür? Əvəzin mənasız növlərindən yalnız biri quruluşda sayılır. Xeyr. 1. eee deməli qeyr-müəyyən, bir də sual əvəzlikləridir ki, sadə düzəltmə mürəkkəb olur. A, sözlərdən biri əlamətli sifətlərdən. Qırmızı, armudu, gödək, qəşəng bunlar nədir? Keyfiyyətdir. Kəmşirin isə əlaməti Mürəccəb adlarının birinin yazılışı səhvdir. Bu rahat sualdır. Favorit mağazasını gördüz. Artıq gedin. Dirənmək feili feilin üç qrammatik məna növündə işlənə bilər. Həm məlum, həm qaydış, həm də məçhul. Dirənmək yorulmuşam bezmək mənasında. Bir də dirənmək, eee, məsələn, deyirəm ki, ağaca nəsə dirəndi. Kim tərəfindən bilmir. Bir də qay, məsul, qaydış növdə. Əlimsənəmə dirəlmişəm. Bu da oldu, qaydışdır. Deməli 1 düzdür. Dərsi bilmək mürəkkəb fel hesab olunur. Xeyr, bilmək nəyi? Dərsi. Deməli 3 səhvdir. Eee, yapışmaq feili feldən düzəlmiş feldir. Yapışmaq bu sadə feillərin içərisində verilən istisnalardandır. 3 5 Həyat yaşayanlar üçün gözəl cümləsində subyekt işlənməmişdi. Düzdür? Həyat e, gözəldir. Çünki subyekt olması üçün mütləq Xəbər e, feili qədərli olmalıdır. Bu da getdi. Satılmaq feili feilin 2 qrammatik məna növündə işlənə bilməz. E, bu səhvdir əslində satılmaq. Aha. Gəlin görək, məsələn, o düşmənə satıldı. Meyvə satıldı. Aha. Səhvdir səhfin altında e, yazılıbdır. Deməli Sürünmə felinin qrammatik məna növlə ndə işlənir. Felin feyli, felin bir qrammatik, iki qrammatik. Deməli bu səhflərin altına yazıb 4 6 düzdür. Bizə lazımdır səhfin altında olan düz 2 3 5. Doğru cavab olur A variantı. Mətnlərlə bağlı mətnini hər kəs oxuyubdur yəqin ki, burada Aristotelin əsas məqsədi nə idi? Elmin nə qədər dəyərli olmasını göstərmək istəyirdi. Ə e, burda isə deməli ağıl ağıldan üstündür. Xeyr, ağıllı məsələn deyirəm ki, burada edə bilməyim fikr. Ağıllı başa hər şeydə mənfəət gətirir. Burada ağıllı başdan söhbət yox idi. Yəni bunun nədən mənfəət götürdüyü çünki sırf deyək ki, nədənsə əsas gətirir. E, üzr istəmirəm. El məalığın sıradır. Yəni burada elimli bir şey yox idi. Yəni bu sonra burada Nə, bu bubsim mətnin rahat bir mətndir. Qış ömrün başa vurmuş torpaq, qabağına baxmadan ayağını daşdır. Bu mətninə əlaqəsi yox idi. Qorxan gözə çöpb düşür. Bunlar oxşaz rahatdı idi. Sujetdə aid olanları müəyyən. Təsir olan hadisənin ən güclü inkişaf nöqtəsinə çatması. Əsərdə ziddiyyətlərin tədricən aradan qalxması. Bədii əsərdə təbiət təsviri. Bu nəyə aiddir? Sujetə aiddir. Gələcəkdə baş verəcək hadisənin təməlinin baş vermək şərait üçün hazırlanması məvzundan kənara çıxmaq. Bunlar 1 2 4. Doğru cavab olur B variantı. Qədim dövrə aid türk dilində ədəbi nümunələrin ilk dəfə tanındılmasıda cinlər həm də tərcümətçiliklə məşğul olmuşdu. Cinar Məğrurlu şeiri ilə bağlı doğru fikri istəmişik. Cinar Məğrurlu ucal simvol kimi təqdim edilmişdir. Düzdür, biri birdir. Diliş qəhrəman özünə cinar kimi qəflə ölüm arzusu ifadə edə biləcək bir şey yoxdur. Cinar ömrülüyü diliş qəhrəman üçün ləyaqət meyarına çevrilir. 3. Eee, deməli 3. Özündən sonra xatirələ silinməz iz qoyan ömür dəyərlə hesab edilir. Bəli, bu da var idi. Doğru cavab da oldu elə E variantı. Əsrar Azərbaycan əsərində əksini tapmışdı. Yaşanmış fəcadan doğan acı duyğular, işıqlı dünyadan aydın səmalardan əl çəkməyin çətinliyi, vətəndən kənarda xoşbəxt yaşamağın mümkünsüzlüyü. Doğru cavab da olacaq B variantı əsərdə əksini tapanda. Doğru fikir. Çün seyr ilə gəldi mana yetdi, canı könül aldı, bəylə getdi. Oldum bəmsil divanə bidar, nə məstnə, ağləm, nə, nə huşyar. Bilməm özümü ki, xandayan mən ya mürdəmmi, yoxsa zindəndəyəm mən? Uzun gecələr səhər görünməz, zülmətdə mənə qəmar görünməz. Eşqə düşmüş aşığın məçtub məçtub yazdığı yox, bu aşığın özü o danışır ki, mən belə olmazdı, belə olmazım ona aitdim. Nümunədə bədi təzadd var. Aha, özün tərfdir, ümumi fikir olaraq bədi təzadd var. Aşık düşdü bu vəziyyətə görə özünə ölüm arzulayır. Bu hadisələrin gərginləşdiyini göstərir. Xeyr, aşığın his heyecanını düşüncələrini əks etdirir. Bu da olural variantdır. Fikirlə tamamlamaq olmaz. Füzuli Leyli və Məcnun əsərində Leyli ixtiyarsız hüquslu olduğunu dərk etdi. Rəfiqələrindən fərqli olaraq sevmək və sevməyi dəhşətli saymır. Ürəyini şama aha, e, pərvaniyə açır. Arzı vəzdətin heç kəsə bildirmir. Heç kim onun anlamadığından təbiətə öz tutur. Heç kim onun anlamadığından təbiətə ə e, üstüdan kimi idi. Məcnun çıxıb gedirdi də əslində. Janr baxımından arzuluq tamamlayır. Faciə Fazilə və bir də Ağməhəmməd Şahqacılar. İki variant. Nürəddin e, verilən sənin yalnız birinə aiddir. Burda deyəndir. Dəli Kür, intiqam Nürəddin. Bunlar hər üçü Epish növlünün əsərləridir, yəni Epishnəvdə yazan sərlər. E, Deyək ki, verilən əsərlərin yalnız birinə aiddir. Nəsrlə yazılıb, hər üçünə aiddir. Hekayə janrındadır. İntiqamla Muradin. Yadello buraza təsadüf olunur. Dəli Kürdə də var, intiqamda da var. İntiqamda Ermənlər var. Dəli Kürdə də ot serniyə vişqızad var da. Yamanlığa yaxşılıq nər kişinin işi deyasını düşünmək olur. Bəli, bu Muradin əsərinə yalnız aiddir. Aid Ayd olduğu janr həm nazm, həm də nəsrlə yazılıb. Bu hər üçün aiddir. Heç birinin məzmununa aid deyil. Axundul Mürəddin, İsmail Şəhri, Namərt Güləsi, Abdulla Şahi Köç. İdeyası yamanlığa, aha, heç birinin məzmununa aiddir. B variantına baxım. Bu məzmuna yox, formasına aiddir. Doğru fikir. Bilirsənmi? Sənsiz yalqı səsrətəm, sən yoxsansa yersiz sözəm, söhbətdəm. Ürəyinə yol tapmaq üçün bir dənə bütün günü sənə məndən danışım aydıl doğ vəzn söz prinsipinə əsaslanır. Yəni heca vəznindədirsə, heca vəznli olur. Ə söz prinsipinə əsaslanır. Sonra inversiyadan istifadə olunub. Baxaq görək. Bilirsənmi? Sənsiz yalğız səslər təəssürən yoxsa? Xeyr, inversiya. Sintaktik fiqurlara təsadüf edilir. Bədi sual var. Bütün günüsənə məndən danışım. Mhm. Cavab verdikmi? Təşbih işlənmişdir. Onun Bildim mi sən siz yalğu səsirətə mürəyyən yol tapmaq üçün təşbeh yoxdur. Bir dənə olur nə? Bu. Tornatel çoroğlu ilə bağlı v Venn diaqramında həç bir xanaya yazıla bilməz. Tornatel bir də çoroğluya bölünür. Də Dəmirçolun yaralı olduğu, deməli, məlum olur tornatelində. Qarşısına qoyaq. Çoroğlu biləyinə doladığı o bras bu olur ə, Həmzənin qıratı qaçırması. Gizrolo Mustafa bəylə Korolun qarşılaşması tornatel. Cəhli belə bir neçə istiqamətdən düşməl hücumu Bolubəy. Korolu hilə işlətməsi hər ikisində hilə işlədir. Bir dənə do doğru cavabımız olur B variantı. Ruhum getdi harallara, xəyalları yara yara məcnun düşdü səhralara, Leyli verən söz eşqinə zəngin qafiyədən istifadə olunub, hara yara səhra biri-bir Bütün misralarda bölgeylidir. Ruhum getdi. Xəyalları məzun düşdü. Deyili verəm. Nədir? 4 4 4 4 4. Eee, aid olduğu şeir janlarının içindədir. Bu gəralidirsə, gəralinin iç bəndinə salılmalıdır. A B C B. Daxili qafiyə işlənməmişdi. Yoxdur da. 1 2 5. Elə bir cavab varmı? Bəli. C variantı. Beyitlər əsasında yazılmış əsərlərin sırasında verilə bilməz. Gəncələrin Əsiyat beyitdir, Sultan Sənzər beyitdir, Bahariyə beyitdir, Ağırmaz beyitdir, Ana bənddir. Əruz vəzninin müstəts bəhrində yazılıb düzə. Əsərin forma xüsiyyətinə nələr daxildir? Əsərin hansı ideyaya daşınması? Xeyr. Əsərin hansı mövzuda yazılması? Xeyr. Əsərin aid olduğu ədəb növü? Bəli. Əsərdə qaldırılan problemlər. Şeirin müstədaxil bölücüsü. Bəli, 3, 5. Aha. Cədvələ əsasən Cəlal cədvəl Məmmədovun Qurbanəli bəy heykəlsində bal uyğunluğunu müəyyən. Nataniq Qurbanəli bəyin adını bəyənir. Nəticədə nə olur? Məhzsa Qurbanəli bəyin salona içidir. Xeyr. Nataniq qonaqların adamla birlikdə Qurbanəli bəyin evinə gəlir. Aha. 1 olur. Nə? Qurbanəli bəy axırda gizlənir. Deməli bir hadisə baş verməli ki, sonra Qurbanəli bəy gecə nökərin ölməyə. Qurbanəli bəy sərhoş vəziyyətdə qonaq dəvət etdiyini, Naçanikin gəldiyini eşidir, qaçır, gizlənir. 2b c. Cə. Ça, hara getdi? Burda aşağıdadır. 1b, 2d c olan variant hansıdır? Doğru cavab olur b variantı. Bu qədər yoldaşlar, hər birinizə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Növbəti sınaqda görüşmək ümidi ilə.